Bakının Xətai rayonunda 1982-ci il təvəllüdlü rahib alim münaqişə zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Nuraniyə xəsarət yetirib. Hadisə Xətai rayonu Əbilov küçəsində evlərdən birində baş verib. Rahib evdə aralarında ailə məişət münasibətləri zəminində yaranmış mübahisə zamanı boşanmaq ərəfəsində olan arvadı Nuraniyənin qəsdən əl-ayaq zərbələri ilə baş və bədənini müxtəlif nahiyələrində vurub. Hadisəni törədən rahibin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət iş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən rahib ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Nurani ilə 2009-cu il tarixdən rəsmi olaraq nikah bağlayaraq ailə qruplar və 4 az yaşlı uşaqları var. Nurani ilə əvvəllər mehriban yaşasaq da, son zamanlar tanış olduğum Ləman adlı xanım ucbatından aramızda qısqanclıq zəminində münasibətlərimiz pozulub, deyə rahib ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, sonuncu dəfə hadisə günü saat 15 radələrində yaşadıkları evdə Nuraniyə hazırladığı bayram sovqatlarından münasibətdə olduğu Ləman adlı xanıma aparmaq istədiyini bildirib. Nuraniyə buna etiraz etdiyi üçün əsəbləşdim. Yumruq və təpik ilə onun baş və bədənini müxtəlif nahiyələrindən vuraraq döydüm. Daha sonra əməlimdən peşman oldum. Bir daha belə hallara yol verməyəcəm, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Nuraniyənin sözlərinə görə əvvəllər rahib ilə mehriban olublar, lakin son vaxtlar rahibin tanış olduğu Ləman adlı qadın ucbatından ailələrində münaqişələr başlayıb. Rahib mənə dedi ki, sən Ləmanın dırnağı belə ola bilməzsən. Mənə qarşı nalayiq ifadələr işlətdi. Sonuncu dəfə hadisə günü saat 15 radələrində yaşadığımız evdə rahib həmin Ləman adlı qadına bişirdiyim bayram sovqatlarından aparacağını bildirdi. Buna etiraz etdiyim üçün münaqişə yarandı. Rahib əl və ayaq zərbələri ilə baş, bədənimi müxtəlif nahiyələrindən vuraraq məni döydü. Bundan sonra məni o vəziyyətə qoyaraq bayram sovqatı götürdü, Ləmanın yanına getdi. Daha sonra polisə şikayət etdim. Məhkəmə təyin edildikdən sonra rahib yaşadığım bacımgilə gələrək məni ölümlə hədələdi. Əvvəllər də dəfələrlə döyülmüşəm, buna baxmayaraq uşaqlara görə onu bağışlamışam. Ləman adlı qadına görə döyüldüyümü artıq ona bağışlamayacağım, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Xətai rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə rahib 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib, onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib və rahib məhkəmə zalından həbs edilib.